علي فصاحة علي بلاغة علي كرامة مولا. أولا Qadın Günü jurnalının xüsusi buraxılışı ilə müsahibədə 25 aprel 1981-ci il İslam Cumhuriyyəti qəzeti. Qadının mövqeyi haqqında yanlış təsəvvür. Qadınların alim olmasına maniyə. Görün bizim cəmiyyətimizdə qadınlara qarşı təsəvvürlər necədir? Qadın yeganə vəzifəsi evdə kişiyə xidmət etməkdən ibarət olan bir varlıq sayılırdı. Bizim cəmiyyətimizdə uzun müddət hətta kişilərin öz həyat yoldaşlarını sevdiyi yerlərdə və təbii ki, onlar üçün bəzi üstünlüklər tanıdıqları zamanda belə bir təsəvvür mövcud idi. Qadın cəmiyyətdə alim ola biləcək bir varlıq kimi tanınmamışdı. Bizim xalqımız keçmişdə bir qadının alim olmasını eşitdikdə təəccüb edirdi. Bəziləri də təəccüb edirdilər ki, qadın nə üçün dərs oxumalıdır? Yadımdadır, Məşəddə qızlar üçün İslam liçeyi olmadığından 67-68-ci illərdə bir qrup yaratdıq ki, gəlin qızlar üçün bir İslam liçeyi təsis edək. İki maniyə ilə üzləşdik. Əlbəttə, iki il çalışdıq. Amma nəticəsi olmadı və axırda da bacarmadı. Bəziləri deyirdilər ki, bu məktəblər var, İslam məktəbinə lüzum yoxdur. Siz bir neçə yaxşı müəllimi bu məktəblərə göndərin. Anlamırdılar ki, əgər bir məktəbin idarəsi İslam əsasında olmasa, yaxşı tərbiyə eləyə bilməz. Az olmayan bir qrup da deyirdi ki, ümumiyyətlə müsəlman qızın liçeyə getməsinə nə ehtiyac var? İbtidai məktəbi oxusun və sonra qadın evdarlıqla məşğul olsun. Bu 68-ci ilə aiddir. Hicri tarixi ilə 11-ci, 12-ci əsrlərə aid deyil. 20 il öncə bizim cəmiyyətimizdə belə bir təsəvvür mövcud idi. Qadın üçün savadın, bilginin, siyasi və ictimai şəxsiyyətin anlaşılmaz bir məfhum olduğu cəmiyyətdə qadınların vəziyyətinin necə olacağı bəllidir. Günün Qadını jurnalına müsahibədə 4 Mart 1988-ci il Keçmiş quruluşlarda qadınların təhqir edilməsi nəticəsində onların yetərli təlim və tərbiyədən məhrum olması. Biz elə bir uzun dövr keçirdik ki, onda nə qadın öz rolunu tanıdı, nə də kişilər qadın üçün rol tanıdılar. Bir neçə əsr boyunca bizim ölkəmizdə və bizim kimi digər ölkələrdə qadına hörmətsizlik olundu. Qadın aşağılandı və ikinci dərəcəli varlıq kimi sayıldı. Bunun nəticəsində bizim ölkəmizdə qadınların say baxımından savadlıları kişilərə nisbətən az oldu. Siyasi adamları az oldu. Cari məsələlər haqda xəbərdar olanlar az oldu. Halbuki, İranlı qadının istedadları eyni ilə İranlı kişinin istedadları kimi elə nailiyyətlər əldə edə bilər ki, dünyada bu nailiyyətlərə malik olan qadınlar üçün böyük məqam və rol nəzərdə tuturlar. Necə ki, İranlı kişi də belədir. Eyni zamanda uzun illər boyunca həm İslam adı ilə, əlbəttə bu həqiqətin ziddinədir, həm də İrandan irs qalmış mədəniyyətin təsirindən qadınlar təhqir olundular. Bu, qadın toplumu üçün belə çox xoşa gəlməz bir vəziyyət vücuda gətirmişdir. İnqilabdan əvvəl yeni İslam təfəkkürləri və inqilabçı İslam təfəkkürləri meydana çıxdıqda və qadınlar kişilərdən az belə təlimlər gördüyüdə nəticə olaraq mübarizə və siyasət meydanında kişilər qadınlardan daha çox inkişaf etdilər. Bu məsələ eyni ilə təlim-tərbiyə işində və ictimai işlərdə də baş verdi. Günün Qadını jurnalına müsahibədə 4 Mart 1988-ci il Qızların təhsili üçün şərait yaratmağın lazımlığı Ailələr qızlarının dərs oxumasına icazə versinlər. Bir ata yaxud ana təəssüb üzündən qızının ali təhsilinin qarşısını almalı olduğunu güman eləməsin. Xeyr,
din belə bir şey demeyib. Din təhsil sahəsində qızla oğlan arasında fərq qoymamışdır. Qoyun bizim gənc qızlarımız dərs oxusunlar, elm öyrənsinlər və beynəlxalq imperializmin qadın barəsindəki təbliğatının nə qədər əsassız, köksüz və puç olduğunu anlasınlar. Bunları savadın sayəsində dərk eləməkdir. Bugün bizim gənc qızlarımızın və qadınlarımızın ən dindarları və ən pakları təhsil almış təbəqələrdəndir. Bərbəzək düşkünü olanlar, yaxud kör-körənə və göz bağlı şəkildə geyimdə və həyat tərzində qərb modellərini yamsılamaq istəyənlər adətən yetərli savadı olmayanlar. Mən tövsiyə edirəm ki, ata-analar qız uşaqlarının məktəbə getmələrinə və savadlanmalarına imkan yaratsınlar. Əgər istedadları və meyilləri olsa, ibtidai mərhələlərdən yuxarı qalxsınlar, özlərini ali təhsillərə çatdırsınlar və savadlı insanlardan olsunlar.